Türkiye'de siz hatırlıyorsunuz ki Toğuz döşeğinde ağır yaralanmış ve 44 yıl Vatan Muharebesi'nde ağır yaralanmış, el arabasına motoz olunmuş tahminen 20'ye yakın gazimizin her birinin adına 1 milyona yakın pul sürdüler. Açıklama versinler ki şöyle, demeli, kardeş ölçede, Temur da mukavimle gidiyor. Kardeş ölçede nezere alır ki bunlar Karabağ uğrunda savaşta can verirler, can alırlar bu ciddiler. Öyle değil mi ki Türkçe devleti bize orada aşağı yüzleşler etmeliydi. İster muharicada, ister muayenede, ister emeliyatta. Bəs necə oldu bəs bu Türkiye'de her bir gazinin o xüsusilə də bayaq vurğuladığım gazilerin üzerinden hətta 1 milyon pul sildiler. Nəyə sildiler bu 1 milyon pulu? Hələ açıqlama versinler. Birileri yaşat fonda yığılan pulları Türkiye'ye gedən gazilerin üzerinden pullar kazandılar. Burada maliyyə axınında deməli düzgünlüyü olmadı, hesabatı düzgün vermədilər. Siz təsəvvür edin ki bir xəstəxanadan çıxıb bir otele getirmek için normalde Türkiye'de bizim pullar 10 madeli ise yaşatılan bu pulu silip 50 madı 60 madı. Neye silmişsiniz bu pulu? Kimler silip buna bu pulu silmeye burada bu halkın cibinden ne deyirler mimreziyet seçip kazandığı pulları ihanet ettikleri yaşat fondda hesabatı vermeliydiler. Hesabatı verirler sadece olarak hesabat düzgün verilmiş. Bəli, hesabat açıl aşar değil. Bu günlerde yine kampanya yaparlar yaşat fondda pul azalıb. Siz yaşat fondda olan milyonlarla pulu dağıttınız, taladınız. Şimdi, tabii ki orada oturanların böyle bir ekseriyyatının bu işte zerre kadar dolusun emeği yoktur. O pul demeli elektron formada köçür, o yanı edilir oraya. Oradan da onu elektron sistemde köçürürler. Sadece onu köçenler ve yine bayağı dedim ki birileri o pulların oradan çıxarttı, taladılar, yediler. Yalan çatışsınlar, açıklama versinler. Ve çok tersler olsun ki ben bu meseleyle toxunacağım. Yaşat Fond hala da 1. Qarabağ müharibəsinde şehit olmuş 18 bin ailenin 30 bindən çox yaralanmış qazilərimizin özlərinə və ailə üzvlərinə yardım eləmirlər. Deyirlər ki, büdcədə pulumuz yoxdur, bizə tapşırıq verirlər ki, yalnız 44 gün. Niyə mən başa düşə bilmirəm? Heç Toğuz döyüşlərində olan deməli qazilərə, şəhid ailələrinin əksəriyyətinə yardım dəstək eləmirlər. Ondan qabaq aprel döyüşünün iştirakçıları, ondan qabaq 2014-cü ildə düşmənin hücumun qarşısını alacağım, yaralanan, şəhid olan qardaşlarımızın 90-cı il 20 yanvar şəhid ailələrinin qazilərinin, axı 20 yanvar Azərbaycanın müstəqilliyini bizə qaytaran, müstəqilliyimizi bizə qaytaran, müstəqilliyimizi bərpa eləyən şəxslərdir, qəhrəmanlardır, onlara diqqət qayğı eyni səviyyədə olmalıdır. Ona görə də, yəni, deməli bu məsələlə bağlı biz hər dəfə danışırıq. Çox təəssüf olsun ki, həmin 90-cı ilin döyüşçüləri, həmin ondan sonra döyüş əməliyyatı, döyüş tapışında olan şəhid ailələri, qazilərimiz bizdən incir. Yox, bizim tələbimiz ümumidir. Biz demirik ki, təkcə 44 günlük Qarabağ Vətən müharibəsində şəhid olmuş şəxslərin ailə üzvlərinə, iştirak eləmiş qazilərimizə, vətənimizə diqqət qayğılmalıdır. Yox, bu Azərbaycan müstəqillik qazanan bu günə sürəkli bayrağımız dalarından bu günə bu dövlət üçün, bu xalq üçün, bu millət üçün şəhid verən şəxslərin ailə üzvlərinə döyüşüb canlı fəda etmiş qazilərin, vətənlərin hər birinə diqqət qayğı eyni səviyyədə olmalıdır. Nəyə görə fəxrlənməlidir? Nəyə görə bu günləri bizim gənclərimizdə belə bir fikir formalaşdırmalılar ki, köhnə şəhid, təzə şəhid, mənim köhnə qazı, təzə qazı. Təbii ki, bunu adəti dövlət qurumları çıxardı. Bunu lazımsız yanaşmadır. Bəli, əlbəttə ki, bu yanaşma başdan düzdür, səhv düzdür istəyirəm. Bunu təzə yaşat fond etmir. Bunu həm Sosial Müdafiə Nazir eləyir, həm deməli Səhiyyə Nazir eləyir, həm Müdafiə Nazirliyi, həm Yaşat Fond, həm Səfərbərlik Baş İdarəsi, həm yerli icra deməli hakimiyyətlərin rəhbərləri, aidiyyəti şəxslər eləyir. Yol verməz bir mənalı olaraq. Mən bir şey deyim. Demək, dəfələrlə biz, yəni ki, siz bizim efirlərdən də görmüşsünüz, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi qarşısında orada qazilərimiz gəlib, problemlərini deyib və biz də onları işıqlandırmışıq. İnanın ki, o belə deyək, nazirliyin binasının o kəllə hissəsi, kəlləsi var da, bir antini.
Oradaca görünən kimi artıq qazilərimiz yolun o tərəfində metronun qarşısında çıxış eləyirlər. Orada görünən kimi, yəni qəbul şöbəsindən Malik bəylə qarışıq o bir işçilər də gəlirlər ki, məmurlar gedək danışaq görək nə məsələdə imkan vermirlər ki, adam sözünü desin. Aparırlar güya qəbula, elə ki, jurnalistlər oradan dağıldı, heç yarımca saat keçməmiş, adamı qəbuldan buraxırlar. Bu bizim səlahiyyətimizdə deyil. Və eyni cavab, eyni. Yəni ki, bu siz rastlaşmışsınız da. Bəli, sonuncu dəfə üzr istəyirəm. Biz orada Hidayət Abdullayev, Nazır Mavini ilə görüşdə olduq. Allah şahidi onu necə aşağı düşürmüşük də biz. Halbuki, yəni, o qaçmalıdır ki, qazilərimiz gəlib vətəndir. Harasa bir 30 nəfərə yaxın idik, 26-27 belə şəxs idik. Orada xüsusən qüvvələrdən də iştirak edirdi, digər ordunun döyüşçülərdən də var idi. Hidayət Abdullayev orada bir söz işlətdi, bir kişi kimi bizə söz verdi. Bax, canlı yayımda da işitirsə, dediyimin məsuliyyətində daşıyıram, sübut eləməkdə hazıram. Orada bir söz istifadə edir ki, Hidayət bəy, siz oturmuşsunuz burada, yuxarıdan aşağı baxırsınız da, yəni yuxarı mərtəbədən aşağıda baxırsınız zamanda. Siz gəlin oturun, bizim problemimizlə, mən adilə görə gəlməmişəm. Bax, 26-dan oğlan oturur burada. Pekin Tibbi Sosial Ekspertiza Komitəsinin öz başlanğından danışdıq ona. Hidayət bəy sual verdi, çönür bundan soruşur. Deyirəm, bak kişi, mən deyirəm, burada da 26 nəfər, 10-et 20-sini tanımırdım. Qardaşlarımız qazilərimizdir. Deyirəm, bak təsdiq edirsiniz, deyiz, bəli. Qayıdım ki, Hidayət bəy, bu çəkin öz başınalığı nə vaxt yığışılacaq? Qayıdım ki, nə öz başınalıq? Bizi də baxın, nə öz başınalıq? Baxın, oturmuşuq da, düzdür mü? Siz nəyə əsasən deyə bilərsiniz ki, Mirzə Vadil qazıdır? Hər hansı bir sənəd sizə göstərsəm, bəli, o mənə təsdiq edir ki, Mirzə Vadil filan vaxt, filan döyüşlədir. Uşaqlar, qazilər də belə xəstəxanalarda yatırlar, ekspertlər, həkimlər də, həkim ekspertlər rəy qoyur. Misal üçün, Mirzə Vadil, misal üçün, Süleyman və Ələsgərin bu xəstəkdən, bu mahvədən əziyyət çəkir. Nazirlər Kabineti də, bilmirəm nəyə qulluq edib, 4 dəfə qanuna dəyişiklik edib. Azaldır, çoxaldır. Hələ çıxır verilişdə deyir, su xeyrimizdədir. Xeyrimiz olsaydı, bugün də qəlib burada problemdən danışmazdıq yəqin ki. Gəlir sən TİSEK-ə, misal üçün, uşaqlar gəlir. Bax, problem nədən başlayıb, bax, problem nədən başlayıb. Oturub, girdi qazi, salam ə, filan kəsə, filan kəsə. Hə, sən. Hə, gedə bilərsən. Olanı deyir, amma təsdiq edirlər də uşaq. Onlar yaza bilərlər orada başlarına gələnlər. Tak, bir həftədən sonra sizin əlilliyiniz, diaqnozunuz əlilli təsdiq eləmiş. Nəyə əsasən? Sən Nazirlər Kabineti qərar təsdiq edirsən, 187 saylı qərar, düzdürmü? Qazilər də məcbur qalıb o qərarla bir də yatış edilir. Çünki sən 413-ü qüvvədən salmışsan, düzdürmü? Əvvəl indi təzə qaldırıblar Form 88-i tez vura bilərsən. Əvvəl amma 3 ay, 6 aydan sonra vura bilərdin. Bu qazi, bəs əsəbləşməsin, özünün yanında, insandır da, bilsən, affekt vəziyyəti var, o hətta cinayət məcəlləsində belə yüngülləşdirici hal kimi gedir affekt vəziyyəti. İnsan affekt vəziyyətinə düşəndə nə özünü, nə qabağındakı, nə evdəki tanımır. Ona görə ya vurur, sındırır, ya yandırır, ya dağıdır. Müharibə ki, qutardı, müharibə qutaran kimi səsküldü gəlmiş yaxı, niyə? Çünki biz döyüş görmüşük, biz üzbəz... Bayaq da dedim ki... Olmadı, görmədiyiniz vəziyyətin içində olmuşsunuz. Yəni, üzbəz döyüş görmüşük. Biz, nə bilim, erməni sifətdən görmüşük. Yanınca bir adı görmüşsünüz, şəhid görmüşsünüz. Allah, bu saray qazilərindən deyilik ki, yağbağ altında yaşasınlar, başlarına sığal çəkib ciblərini qoysun. Nə elədilər? Səsküylü gəlmişik deyənə, gəl, tap sakitləşdirici vurdular, bir gün bunu yatıstılar, sakitləşdirici. İnsan dişi ağrıyır, düzdür mü? Sakitləşdirici vurur, deyil, get, yarım saat sonra gəl, dibinə baxaq nə var. Səbəb qaldı. Bir də şöbədə, 16-cı şöbə misal üçün, bir dənə bu şöbədə səs gəlməsin. Səs gəlməsin, tap iynə vurdular qaziyə, getdi 2 gün. Tap flenzapamdan, klinzapamdan verdilər, tap getdi. Yaxşı, bir həftə 10 gün müalicə aldı, diaqnoz qoyurdu ki, bu insanda şəxsiyyət pozuntusu var. Bu, özünə xəsarət yetirir, önündəkinə xəsarət yetirir. Bıraxdın evə. Altda da yazsan ki, xəstə, misal üçün, yaxşılaşma oldu, yaxşılaşma olmadı və yaxud nə? Gəldi evə, düzdürmü? Bu neynəsin? Yenə də pulsuz dərmanlardan verirsən ona, at, kökünü tapa bilmirlər, kökünü müalicə eləmirlər. Heç bir bularsa sakitçilik olsun, bir dənə səsləri gəlməsin. Bəli, bədbaxçılıq da ondadır ki, səbəbini öyrənmək istəmirlər. Bununla da, demək, müharibə qutanından sonra, demək, Qafqaz Atır var Tiflis prospektində, niyəzə yadımdadır. Səhv eləməmsə Türkiyədən. 2 dənə, 3 dənə
psixiatr gətirmişdilər ora. 3 şey qısa nömrə qoymuşlar ki, bu nömrə ilə əlaqə saxlayı kimibsən. Yığırdım bəli falan. Ha, siz bizim bax 147-ci adamsınız. Aha, sən 2 dənə, 3 dənə psixiatr qoymusan ora. Ad da qoyursan ki, Türkiyə Respublikasından vətənimizə qazilərə görə. Yaxşı, mənə görə eləmişsən. 147-ci 150. Neçə, sən neçə ay gözləməlisən ki, 147-ci adam kimi qəbul edəsən? Əsəb, stres, hamı yığışır bir-birinə. Bəzilərində, misal, sosial problemlər, veteran olanda nə olar ki? Misal üçün, icra hakimiyyətlərində, yerli icra hakimiyyətlərində şöbə yaradıblar da, şəhid və qazi veteran. Dəfərlərlə ora müraciətlərində. İşləyirlər o qurumlar. Özləri üçün işləyirlər, ciblərinə işləyirlər. Mən özüm yasamaq rolunda qeydiyyatdayım da. Dəfərlərlə müraciətlərimiz olub, dəfələrlə ad vermişik ki, bir küçədə biz, misal üçün, 6 veteran yaşayır. Gəl, çıxır ki, veteranlar üçün hələ bir şeyimiz yoxdur. O qardaş, veteran adam deyil. Bak, veteran bu şəhidi çıxartdı neytraldan, bu yaralanır, bu döyüşdü. Şimdi gəlib bir dənə gürbə girməyib, qəlbə girməyib. Siz bunu bəyəm 80 manat verməklə o... İmala Məmişov. Aqsaqqalından utanmır, kostümü girib qalusku da dağıb, deyir 80 manat, 60 neçə manat hesab kitab eləyir mənəcim ki. Keçən dəfə də sən... 60 neçə manat, 15-20 manatik artıq verir. Başqa müraciət edirəm, sənin aqsaqqa ayıb olsun. Ki sən o sözün istifa... Bilirsən ki, həssas təbəqədir, veterandır, qazı, şəhiddir. Sən durub elə... Bizə heç keç minnət eləyə bilməz, Eyvusan. Biz vətən uğrunda baş vermişik, can vermişik, ayaq vermişik, övlad qoyub gedmişik, kirayı qoyub gedmişik. Heç kimsə minnət eləyə bilməz, sən beyan pulcun döyüşünün, sən beyan medal üçün. Qardaş, dövlətin qanunu var. Dövlət deyib ki, filan-filan rayonlarda döyüşdün, medalı verəcəyəm, vəsiqəvi verəcəyəm. Belə dövləti sevirsən, alma 3000 maaş, deyilən mənə 1500, 1500 payla. Eləmərsən axı, amma veterana gələndə dilviz boboydadır. Siz hələ 6 gün etsən manat, 15 gün manat. Deməli, millət qoyulub, yəni başda. Veteranlar ki, 20 manat artıq alırsınız. Hələ 20 manat artıq alırsınız. Maraqlı deyil, 80 manatı görəsən o həmin məmur, onun bir qohumu alsın və ya özü 80 manatdan dolana bilər. Salah xanım, çox doğru məsələyə toxundunuz. Mən bu məsələ ilə bağlı şəhətlər xanımla danışdım. Deməli, mən istəyirəm bu məsələyə toxunum, sonra da ümumiyyətlə, müharibədən sonra bu 50 məsələ ilə bağlı danışam. Müharibə bitəndən sonra yəqin xatırız ki, 2021-ci ildə, 22-ci və 23-cü ildə anterior əməliyyatlar keçirildi. Düşmənin, deməli, müəyyən hələ də bizim ərazimizdə qalan terrorçuları zərərsizləşdirildi. Biz onda, deməli, adet dövlət qurumlarına çağırış elədik ki, bu səfərsədə əməliyyatlara məmur bağlarını cəlb eləyin. Səbəbin mi açıqlanmışdıq orada? Çünki 44 gün qara vatan müharibəsində bir yenə də olsun məmur evlad iştirak eləmədi. Prokuror deyildi. Prokurorluğun bir keçmiş əməkdaşının oğludur. Bu da ki, indi olub, bir zamanında olub, səhv eləmirəmsə, bir məmur evladı şəhid olmadı. Bir məmur evladı döyüşüb qazi olmadı, yaralanmadı. Əgər 2021-ci ildə, 22-ci və 23-cü ildə onlardan kimlərisə cəlb eləyib, o cəlb edilən zaman o əməliyyatlarda şəhid olsaydı, o da yaralanıb, şükür olub, qazda olsaydılar, veteran olsaydılar. Onların valideynləri bu günləri qazilərə qarşı, şəhid ailələrinə qarşı, veteranlara qarşı belə münasibət sərgiləməzdi. Bu mümkün deyil. Çünki onlar bilmirlər ki, şəhid ailəsində çəkir, hansı şəraitdə yaşayır, veteran 80 manatdan nifə doğuracaq. Belə şeylə onları maraqlandırmır.